Hüseynova Saadet Qurbanəli qızı, Almatadan gəlmişəm. Özüm 71 yaşım var. Nədir şikayətiniz? Mənim şikayətim odur ki, ayaqlarım gəzmir. 20 metro gedərəm, nə gedərəmsə də oca yorulur ortada, yolda qalırım. Ya məni tutan olmasa yıxılıram. Ayaqlarım keyir, belim hardansa da hərəkət olan yerim keyir. Boynumda qırıcam da var, boynumdakıdan da əllərim keyir. Sağa dönürəm, sağ tərəfim keyir, sola dönürəm, sol tərəfim keyir. Bu boyunla həmdən belə, elə bil qarışqalar gəzir, sonra buram üyüşür, başıma vurur. Məni balinsaya da yatırdılar. Balinsada baxdılar, sonra əməliyyata hazırladılar. Hansı xəstəxanada yatırdılar sizi? Hansı şəhərdə? Almatanın özündə yatırdım, balinsanın nömrəsi neydi? Əməliyyat olan günüsü gəldilər ki, biz qorxuruq, riskavat eləyə bilmirik. Öyə gedə bilərsiniz. Sizi xoş qədəmi verilişində gördüm, sizə güvəndim, yuxarıda Allah'a, aşağıda da sizə sığındım, gəldim ki, belə ayağa qaldıran uzun ələtmə doktor olacaq. Allah şəfa versin. Valla sağ olsun, Allah razı olsun. Xəstəmizin 71 yaşı var, Qazaxıstandan bizə müraciət edib. Onurğa kanalında çox ciddi ağır dərəcəli kanal darlığı var. Xəstəmizin ürəyi zəif olduğuna görə, atın fraksiyası aşağı olduğuna görə bu tipli yaşlı insanlar implant əməliyyatlarına gedə bilmirlər. İmplant olunu bilmədiyinə görə bu xəstələr tədricən yerişini, yürüşünü itirərək yatağa düşürlər. Ona görə də bizdə mikroskopik olaraq mikrocərrahi əməliyyat tətbiq edəcəyik. Mikroskopik olaraq həm disk yırtığı götürüləcək, həm də kanal darlığı aradan qaldırılmış olacaqdır. Bu əməliyyatdan sonra onurğa kanalı genişləndiyinə görə xəstəmizin ağrısı azalacaq, acısı azalacaq, yerişi və yürüşü yaxşılaşmış olacaq. Mikroskopik tubular invaziv əməliyyatın üstünlüyü ondan ibarətdir ki, risksiz və təhlükəsiz əməliyyatlardır. Narkozsuz, ümumi anesteziyasız olunur və 15-25 dəqiqə ərzində bu dərddən, bəladan ümid edirik ki, Allahın izni ilə azad olmuş olacaqdır. Mənim özüm Qazaxıstandan gəlmişəm. Məni buraya araba ilə gətirdilər, gəzə bilmirdim. Gecə yuxu nədir, yatmaq nədir, ayaq ağrısından yata bilmirdim. Bir tərəfim quruyurdu. İndi çox şükür, çox razıyam Ali Osman bəydən ki, işte beni ayağa qaldırdı. Ağrılarım yoxdur, ayaqlarım üyüşmür, baka normalidir. Çox razıyam, təşəkkür edirəm buranın bütün işçilərinə də, Ali Osman bəyə də.